İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin əmək nazirlərinin Bakıda keçirilən 5-ci konfransının nazirlər sessiyası keçirilib. Sessiya müqəddəs Qurani Kərimdən ayələrin oxunması ilə başlayıb. Tədbirdə Prezident İlham Əliyevin İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin əmək nazirlərinin Bakıda keçirilən 5-ci konfransının iştirakçılarına ünvanladığı müraciət səsləndirilib. Müraciətin mətnini Prezidentin köməkçisi, Prezident Administrasiyasının İqtisadi Siyaset ve Sanayi Meseleleri Şöbəsinin müdiri Natiq Əmirov oxuyub. Sessiyada İslam Əməkdaşlıq Təşkilatı Əmək Nazirlərinin 4-cü konferansının sədri kimi Səudiyyə Ərəbistanı Krallığının İnsan Resursları və Sosial İnkişaf Nazirinin müavini Adnan Abdullah Al-Nuaymin çıxışı dinlənilib. Sonra konferansın sədri və bürosunun tərkibi seçilib. Konferansın sədri seçilmiş Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev İslam Əməkdaşlıq Təşkilatının bu konferansın üzv ölkələrinin əlaqələrinin genişlənməsinə, fəal təcrübə mübadilələrinə imkan yaratdığını vurğulayıb. O, hamı üçün məhsuldar məşğulluğun və layiqli əməyin, gənclərin məşğulluğunun təmin olunmasının İslam Əməkdaşlıq Təşkilatı ölkələri üçün aktuallığını, sosial sahədə şəffaflığın, xidmət keyfiyyətinin, əlçatanlıq və operativliyin artırılması kimi prioritet və çağırışların həllində rəqəmsallaşmanın vacibliyini, sosial məsələlərin həllində qarşılıqlı təcrübə mübadilələrinin önəmini vurğulayıb. Sahil Babayev Prezident İlham Əliyevin tapşırığı ilə Azərbaycanda vətəndaş rifahının təminatı sahəsində aparılan islahatları, ölkəmizdə son 5 ildə sosial ödənişlərdəki ciddi artımları, DOST konsepsiyasının və sosial sahədə geniş elektronlaşdırma proqramının nailiyyətlərini diqqətə çatdırıb. Bildirib ki, hər bir ölkədə tətbiq olunan yeniliklərin digər üzv dövlətlər tərəfindən də öyrənilməsi, tətbiqi, qarşılıqlı təcrübə mübadiləsi İslam Əməkdaşlıq Təşkilatı üçün əsas fəaliyyət istiqamətlərindəndir. O, Bakıda yaradılan İslam Əməkdaşlıq Təşkilatının əmək mərkəzinin bu baxımdan əhəmiyyətini diqqətə çatdırıb. İslam Əməkdaşlıq Təşkilatının baş katibi Hüseyin Braham Taha bu konferansın üzv ölkələr üçün önəmindən bəhs edib. Müzakirə olunan məsələlərin həllində əməkdaşlığın genişlənməsinin vacibliyini qeyd edib. İslam Əməkdaşlıq Təşkilatı Əmək Mərkəzinin nizamnaməsinin digər bir sıra ölkələr tərəfindən də imzalanması mərasimi olub.